Sabahınız xeyir, xanımlar. Növbəti günə hər birinizə salam. İndi tezən durmuşum. Tezən deyirəm, saat 5-dir. 6 ilmiş, işləmiş durdum. Mən imsakımı elədim. Yəni tam işə gedib, imanı yola saldı. Yola salar da doğrusu elə gitmeyeyim. İndi gedim. Biz də indi durdu. Yatmayacaq, yaxşı cavabı üşürəcək. Bu Novruz bayramı gəlsə, bizə yuxu yoxdur. İndi neyinirik, qızlar? Bibim yumurtanı hamam falan çıxardı. Bu yağı da əridir. Yağı söndürmədi. Yağı əridir. Belə. Yağımızı belə də əritdik. İndi bu da onun istisini biraz əriyək. Sonra yumurtanı çıxartdıq. Bu yağ artıq qaldı. Bir də bu hamalardan istifadə edirik biz. 15% var. Elmira, biz həmişə Elmira Qədirova var ya, xanım. Onun resepti nə edirik? O çox kişi resept. Əvvəl bizim şəkərman çox bərk olurdu. Amma onu istəyəndən o artıq 2-3 ildir dər başlayır. 3 ilə yaxındır. Biz onun resepti ilə edirik. Həmişə də kişi alınır. Belə qızlar. Ay, təzə indi biləsən, durqusacaq. Qaynanam hələlik deyib, yatsın. Mən də Müsak verdim, yedim, durum namazımı da kılım, süb namazımı da kılım. Ve şu kişinin ömrü hele ki, eliyen de yine tıkarım. Yağla pismi başladık. 2 sarı, 1 bütöv yumurta istifadə edirik. Bu təmiz olsun da öyle. Yox, bütün. Bildim, bildim. Buz demirdən xarabsa da olur. Mikserdə xamı ilə bunu qatışdırırım. Geçir. Yox. Demək bu şeytən bunu bütün 21 qaşıqda o birisindən xama. Mən orada deyir ki, 3 yumurta ilə bu xamanı yaxşı-yaxşı qarışdırır. O miksir də qarışdırır, amma belə də qarışdırmaq olar, məncə. Belə qızlar, buraya yağ, 200 gram yağ, bir də bir kilo unu əlavə edəcək. Bu qarışsın, deşik qaşıq, düzdür. Bir də bir dənə vanil tökürük. Qızlar, görürüz, belə umazlı xəmir alanda. İndi gətiririk, bura tökürük mayanı. Mən südlə mayanı biraz qatışdırırım. Mayanı əlavə edirik. Sonra da o yumurta ilə simitanı. Yumurta ilə simitanı da əlavə edirik. Sonra qoşuruq maşını işləsin. Sonra baxacaq ki, süd lazım olacaq. Belə qızlar, xəmirimiz hazırdır. Qişi, yumuşaq, xəmir əlindir. Belə qızlar, qoymuşuq. İndi xəmirimiz biraz dincəlsin. Baxın, qişi xəmirimiz var belə. Yarım saatimiz oldu. İndi başlayaq, bunları kündəliyək. Belə. Bismillah qızlar, başlayırıq. İnşallah. Xəmirimi çox qişi alıq. Hələ bu kəndə belə deyil. Belə də baxanda bilmiyoruz. We'll be right back.
kızı hələli bir anda. Hələ kızlar, şikayet buraların düşdü, bəzilər bir de kızardı. O da şeydəndir. Spiralımız aşağı düşdü, kofkadı ona görə. Amma bunlar yaxşıdır, baxın. Bu da belə gülümüz. İndi də keçirik paxlavanın xəmirini hazırlamağa. Paxlavanı da hazırlayaq. Belə qıza yenə yağla unu umad elədi. Sonra burada 3 yumurtanın sarısı, bir də 200 qram xamalı indi əlavə eləyəcəyik üstünə. Belə. Yenə də biraz süddə mayanı qatdıq. Deməli qızlar, nə elədik? Biz artıq paxlavamızın xəmirini hazırladıq. İndi keçirik kətə bişirəcək qozu kətə. İndi yağla qaynanan unu umatalını gətirdi. Daha sonra bir stəkan qatığa bir qaşıq soda əlavə edir. Bir stəkan bir paketdə vanil əlavə edirik və bunu göndəririk maşına yoğrulsun. Belə qızlar, 10 dənə balaca 70 qramlıq kündə, bir dənə 250 və bir dənə 350 qramlıq kündə elədi. İndi bu da mənim nisimdir. Nisli keçə yağlayacağım. Daha sonra onları bir-bir əlavə edəcəm. Belə qızlar, bu da mənim paxlavam belə. Bir dənə şərbəti qaldı. İndi şərbətini də tökəcəm. Bir bəzə çəkmişsiniz. Siz bu paxlavaların üstə tökməmsiniz bu rəngdən? Tökmüşüm. Paxlava yoxdur. Pişirən hamısı tökəcəm, hə? Hə. Biz də pişir belə, hazırdır, demək olar ki, biraz gözləyirəm, biraz da pişsin, yarısı buradadır, yarısı buradadır, yarısı buradadır, yarısı oradadır, belə. Nə qızlar, şəkər buralarım da hazır buradadır, belə ki, şəkər buralarım oldu. Paxlavam da hazır, paxlavam da buradadır, bu da İsmail'dir. İsmail bəy, get. Get bura gəlmək olmaz, get. İstidir. Qızlar, mətbəxin sonalını göstərim. Burada yuyulmuş qablar var. Burada zibil falan var. Burada bunlar var, götürüləsi. Un, peso falan. Buralar belə. Buralar da belədir.
Kızlar, bu tarafı yığışdırdım döşeyi. Yerifə bir dənə süpürmək qaldı. O şəkər bura ilə kətələrdə yığdım belə qablara. Əskə bükdüm. bir də bu tərəf. İndi maşın üçün təmizləyəcəm. Paxlavam olduğu kimi qalıb. Bilmirəm neyini paxlavanı. Paxlavanın üstünü örtüm. Bunu boşaltmağa bilmirəm bir şey tapmadım. Həm də şişirədi. Biraz özün gəlsin, özünə gəlsin. Keçin buraları yığışdırım kızlar. Sonra da buraları süpürüm, silim. Qaynanamı baldızı çağırdı. Baldız deyəndir. Onlar da o da şey pişirmək istəymiş. Qoğalla paxlava. Bibim dedi ki, gəl mənə kömək eləyin. Bibim də getdi ora. Mən də ATS qabları yudu sildi. Sağ olsun. Bu yekələr qaldı. Yekələr də mən təmizləyim. Bunun için ben təmizləyim. Sonra neyləsəm çəkərəm. Belə qızlar, mətbəxi yaşladım, indi getmişim yemək pişirməyə, qaynatam da gəldi bu arada. Tez-tez yeməyimi pişirim, gecikmişim. Həmişə bu vaxt gəlmirdi, bugün 6-cı gündür, belə tez gəlmirdi. Mən ona görə həmişə bu vaxt yeməyə pişirirdi, ona görə mən tez yeməyimi pişirim. Bugün 6-cı gündür, işdən tez gəlib. Makaron padlifi hazırlayacağım. Çünkü en asan, en sadə odur. Şimdi ben yemeğimi pişirim, sonra çekerim kızlar. Çünkü tələsməliyim. Ben de, necə deyirlər, video çekəndə çok yavaş yavaş hareket edildiğimə görə cəld olmalıyım. Növbəti gündən salam hər birinizə. Necəsiniz? Mən vlogu elədim, axın çəkili yadımdan çıxı, bu qədər yorulmuşum ki, yana bilirsiniz. Ona görə, yudurmuşam, əslində sinortadır, sinortadan qablar falan vardı, onları yudum. Daha sonra çəkməcəni yarışdırdım, bütün qaşıqlar falan hamısı yedik. Baxdım ki, çəkməcə biraz qaşıqın gəlmədi çəkməcədən, dedim ki, çəkməcəni boşaldım, içlərini silim. Zaten nasıl bütün qaşıq, çəngəl, bıçaqlar hamısı yerdir, hamısı yuyulub. Dedim elə geçəkən, dedim elə yaxşı ikən, hamısı yuyulmuşkən buraları yığışdırım. Deməli, güzel. Altını belə yığıram. Hatta o çox yekələr falan, altı olmayan şeyləri yığıram. Üstünə də bunu belə qoyacağım, amma bunu qoyacağım. Bu için silməmişəm hələ. Şəkər buramızı, paxlavamızı, şəkər pişirdik. Nəsin sonra da qaynanam getdi, dedik ki, yollaşma bizi deyə onlara getdi, kömək elədi. Nəsin səhər, axşam orada qaldı, səhər indi gəlib. Yazıq, bütün cüyəndi pişiriblər. Belə, biraz dolcun üçün. Mən yoxdur, bir şey var. Burada otur, saat çaylarında kalsın, ben de gözümle çalıştırıyorum. Bir yerde şey var, lazım işte. Bir tane dəsmə götürdüm,
Nəmlədim bunu. O gün təmizləmişik əslində, təmiz sadəcə elə belə. Dünən sirmə falan çox açıldı, bağlandı deyə. Belekler, ben de böyle yarıştırdım. Orada kaşıklar koydum. Burada da İsmail'in kaşıkları. Derman falan vermek için olan o şey var. Böyle. Elim değmiş edin. Buraları da edeyim. Sonra kablar var. Bunları yudum. Sildim. Şimdi yıldım yerine. Burada bir pisler. Bunları silindim yerine. Böyle. Başka hiç görmedim, bir gün için bir alacağım, biraz dinleyelim. İnşallah ikinci gün bayramda, bugün pazar günü. Hadi bana bu sınır dünya. Kesildiniz. Fitna. Al, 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 al. Baktana. Bu balamındı. Pişen o. Hani pişen? Pişen hani? Pişen hani? Pişen. Stol. Stolu bizim elimiz. Gelsin stol. Gel bana görsen abi olmaz. Bana görsen onu da abone. Sağ olun. Ay. Belə qızlar, mən bura gedəsilə hər birə təşəkkür edirəm. İnşallah videomu sevib bəyənirsiniz. Bəyənirsə bəyənməyi, yorum yazmayı, abunə olmaq unutmayın. Sağ olun, sağ olun, qalın, hələlik.